Mən 100% əminəm ki, mənim oğlumun şəhrlə böyüklərlə tutulmazlığını e, səbəbi siyasi baxışlarına və e, siyasi e, aktiv olması ilə əlaqədar olub. Bizim dövlət məmurlarının uşaqları 2-5 adam birdən azır o stadyan oğuna qoymırlar. Cəmşi 1 milyard 1 il yatır, e, çıxır. Əbə e, bütün bizim məmurlarımızın uşaqları e, hansı birin deyib. E, Elmira Axundavarın oğlu, Hüseynbala Mirələmovun e, nəvəsi, ondan sonra Çeçmisqazğın e, kommun sədri Əli e, Həsənovun nəvəsi, nələ Allah verdi, heç adam öldürənlərə bu qədər əzdə və ağlarda istatyanı qoymurlar. Almaniyadan Bakıya deportasiya edilən və bir müddət sonra həbs edən Azərbaycan Xalq Cəbhəsi fəalı Pünhan Kərimlinin atası Vahid Kərimov kanalımıza müsahibə verib. Vahid Kərimov bildirir ki, oğlu ölkəni tərk etməzdən öncə açdığı vəyini bərpa etmək üçün asan xidmətə yaxınlaşıb. Vətəndaşa vəyinin açıq olduğu və Nərmanov rayonunda yerləşən Vergilər Departamentinə getməli olduğu bildirilib. Avtomobil açarlarını oğluna təhvil verib evə gələn ata daha sonra Pünhan Kərimli ilə əlaqə saxlamaq istəsə də telefonuna zəng çat Bir müddət sonra oğlunun vergilər departamentindən çıxdıqdan sonra polis əməkdaşları tərəfindən silahlı olduğu bildirilərək saxlanıldığını və Nərmanov rayon başpolis idarəsinə aparıldığını öyrənib. Faid Kərimovun sözlərinə görə övladım məhkəmə prosesi belə keçirilmədən narkotik maddələrin qanunsuz dövriyyəsi ittihamıyla Şıvalanda yerləşən 3 saylı təcridxanağa yerləşdirilib və 4 ay müddətində azadlıqdan məhrum etmə cəzası alıb. Ata oğlunun narkotik vasitələrin adlarını belə tanımadığını, ona fiziki zorakılıq göstərərək izahatı imza çəkdirildiyini və bunun pılanka Kəriminin siyasi fəaliyyəti ilə əlaqəli olduğunu iddia edir. Təfərrüatlar video reportajda. Oğlum Kərimli Pünəm 2018-ci ildə Almaniya Respublikasına mühazir olm e, getmişdi. Səbəbi də onun ali təhsil almasına baxmayaraq, idmançı olmasına baxmayaraq, yəni iş tapa bil bilməmişdi, ailə qurmuşdu. Ala sinə bir yerdə 2013-cü 18. ilin 18-ci ilin oktyabr ayındakı ili, Azərbaycanı tərk elmişdi. Gedəndən sonra 3 il, demək olar ki, Fünhan Al Almaniya Respublikasında, Demokratik Respublikasında yaşadı. Bu il, keçən 2021-ci ilin oktyabr-noyabr ayının 34-də oğlum Fünhanı deport elədilər Azərbaycana. Fünhan e, 24-ü əbaci binə aeroportundan onu elə oradan at Xəzər rayonunun ateliyetlər kəndinə karantinə saldılar. Pünən axşam saatlarında deyək 7-8 radələrinin dəqiq deyə bilmərəm. Yəni axşam üstü olub. E, Gərib elə paltarını dəyişmək istəyəndə qapının zəngi basılıb, Pünən qapıya yaxınlaşıb qapını açır. Üç alman polisi Pünənı Yəni deyil bəlkə hazırlaşsən deport olursan öz respublikoza Azərbaycan respublikasına. Pünan Kərimli demək olar ki, xalq səbəhəsinin fəal aktiv fəal üyələrindən biri olub. Pünanla mən ətraflı söhbət eləyəndə mən əsə ona sual verdim ki, kimsə gəlib o orada atelye etlər çəndə sizi sorğu-sual elədilərmi? dedi 30 nəfər gəlmişdi qrazdansqı formada özlərini də təqdim eləməyib eləmiyiblər dedi heç indi də mən onların adını familiyanı yəni heçnə təqdim eləmədən Pünhanı sorğu sor suala tutublar orada yarın yəni, Pünhan mənə dedi ay ata onların verdiyi sualların heç birə mənə aidiyəti yox idi mən də dedim ki məni sorğu sual eləyirsiniz kimsiz bilmirəm mənə aid olan suallar verin ondan sonra da bunlar Yəni çıxıb gediblər, yəni. Yanvarın 24-ü e, Xətay rayonunda Quranışq dairəsi deyilən yerdə 6 xəli e, asan xidmətdə olub. E, bu e, punan hələ Azərbaycanda olanda, yəni ali məktəb bitərəndən sonra işləyirdi, böyündə aşdırmışdı. Gedib orada 6 xəli Ya asan xidmətdən müraciət eləyəndə asan xidmətdən nə edə bilər ki? Sizin büyönüyünüz açıqdır. Siz indi müraciət edə bilmərlisiz. Nərmanovda vergicilər departamentində. Orda bərpa eləmərlər. Tapala getdik e, Nərmanova, Nərmanovda maşını parkovçu təhvil verəndən sonra, parkovka eləyəndən sonra bu olub 12 iradələrin, tam 12 iradə 12 tamamda olmuşdur. Hardasa 2-3 dəqiqə. Biz ata bala söhbət elədik. Mən ona başa saldım ki, maşının da, avtomobilimin hacarını da verdim. Punana dedim bala, mən eybi yoxdur. E, e, mən gedirəm, e, bankomat mənim işimə asıtdı. Bankomat kartımı götürüb metroya gedəcəm ki, zətdicdə mən e, tibb bacısı gələcək. Mən müalicə də evdə, evdə müalicə olunuram. Biz istədim zəng eləyəm Punana. Punana Zəng çatmadı, evladıma zəng çatmadı. Nəysə fikirləşdim ki, yan yəni, ola bilər ki, telefonu elə gedə-gedə keçirdi, özü bilir ki, yəni departamentdə, dövlət qurumlarında yəni telefonla, enseyişlə yəni, işte, telefonlarla buraxmırlar içəri. Nəysə 7-də oldu, 8-də oldu, zəng çatmadı. Uşaq evdə narahatçılıq baş verdi e, ailədə ə yana yoldaşım da mənəm bir-birimizə dəyildi və mən götürüb zəng elədim Daxili İşlər Nazirliyinin qaynar xəttinə. Mən xəttə zəng eləyəndən bir 25 dəqiqə, yarım saat sonra 18-ci polis bölməsindən mənə zəng gəldi. Özünü təqdim təqdim elədi. Dedimi mən Təkqatçı Salmanov Zəhra. Dedim eşidirəm siz. Dedi məllim deyir sizin uşaqlığınız için düşüb. Dedim siz nə danışırsınız? İçin nə deməkdir? Uşaqzadə onun çiyəyə qədər məndən bir yerdə olub. Yəni uşaq ə, uşaq iynə deyil, zancaq teli. Ya ya meşədə deyil çiçkin düşə. Aradan saat yarım belə keçmişdi. Təzədən mənə zəng elədi və məndən soruşdu. Mən də ə, ə, xəbər ə, mən də ona Cavabında ona dedim ki, siz mənə məlumat vermərzisiz, siz məndən məlumat istəyirsiniz. Bu minvallan məni şəhəri sabah saat 9-a dəvət elədi 18 nömrəli polis idarəsinə. Mən şəhər səhər durdum. 18 nömrəli polis idarəsinə getdim. 26-sı günü saat hər dəfə 8-9 arası mənə zəng gəlib. Hayır, Telefonu açmışam mənə zəng eləyib deyiblər ki Pərvaz müəllimdir. E, şey, e, Nərmanovun təcridxanasından e, rəisi Pərvazm, mayor Pərvaz müəllim. Mən də e, yəni onun e, yəni mənə deyib ki Kərlimli finansizin evladınızdır. Onda mən sevindim dedim bəli mənim evladımdır. Nə baş verir, nə olub? Mənə dedisə bir mən bilmirəm nə baş verir amma sərin oğlum burdadır. Mənə dedi ki, e, sabah e, axşam bu dəqiqə uşağa yemək gətir və iki paçkada siqaret çəkərdi. Həcə bunlar olsun ki, mənim oğlum siqaret çəkmirdi və siqaret istəmişdi. Oğlum Kərimli Pünhan e, departamentdən çıxan zaman 4 nəfər ona hücum eliyərək, səndə makartli silah olduğunu deyib və əllərini qaldırdı. Mənim oğlum əllərini qaldırıb və təslim olub e, maşına bas, e, basıb aparıblar maşidariyə Nərmanovun baş idarəsinə. Və orada e, mən oğluma o, mən oğlumla görüşmüşdüm, e, yəni Tərcizxanada şövlanda mənim oğlumdan rəsul eləyəndə dediləydi, maşında da mənə çox tərziq elədilər. E, yəni məni döydülər də maşında həmin 4 nəfər. Sonra məni opraveləni apardılar. Opraveldə mənim qabağıma 3 e, qram, e, bilmirəm heç. Mən oğlum da o televizorda onlar qamanlar tutulan zaman e, televizoru keçirirəm, mən ona baxmıram. Yəni 3 qram herəin adıyla 9 qram fatə də nədir və mən, mən heç onların adını bilmirəm və mənim ailəm bilmir ancaq televizorda biz bunu eşitmişik. Yəni <laughs> onunla mənim atam, oğlum, evladım şər şər böyklərlə həbs eliyiblər. Mən 3 dəfə Elnur Məmmədovun qəbrində olmuşam. Bu 28-i, 27-si, 28-i, 29-u. Üçündə də mənə fərqli-fərqli çəklər deyib ənarcıq e, məddənin bir dəfə deyib 12.3, bir dəfə deyib 375 qram, bir dəfə deyib e, 350 qram. Sonra mən ona dilənəndə ki, hazırda mənim oğlum bu olmuşdur ayın 28-i e, yanvarda. İndi mənim oğlumun dəqiq yeri deyim, mən bilmirəm oğlum hardadır. Götürdü təzirət xanasına, ya Nərmanovun təzirət xanasına zəng elədi. Dedilər ki, bu gün onu bizə qrafka elədi şüvələrindəki üç növrlü təzridxanıya məhkəməsizsizsiz mən heç bilmirəm məhkəmə olsaydı yəqin ki oğlum mənə deyərdi ki məhkəmə olub heç bir məcəb mənim oğlumu şər böklərlə həmsəlivlər dünhanın həyatını darmadağın eliyiblər e, şər böyktə yoluna nədir nədir siyasət baxışlarına görə e, bu 3 ildə cəmi 2 dəfə ə e, iki dəfə o aksiyada iştirak çəli 2020-ci ildə pandemiya dövründə olan hadisələrə görə onlar aksiyaya keçmişlər, yəni polislərin Bizim Azərbaycan Respublikasının polisləri saat 8:09 7 radələrində, yəni girib ailənin yanından, evlərinin yanından, həyat yoldaşının yanından, alt-paltarı ilə çölə çıxartmaqlarına, həbslə olunmalarına Azərbaycan Berlində bunlar aksiyaya keçirmişdilər. Polislərin bu yəhərəkətlərinə görə və Azərbaycan çilərləni alçaldıqlarına görə, qadınlara doğşan dediklərinə görə, bəli. Bəli, Almaniyan, e, Almaniyada Azərbaycan səfirliyinin qabağında bu etiraz aksiyası keçirilmişdir. Mən 100% əminəm ki, mənim oğlumunun şərlə böyüklərlə e, sebebi, və böyüklərlə tutulmazlığını səbəbi siyasi baxışlarına və siyasi aktiv olması ilə əlaqədar olub olardı ki buna başqa bir əzab e, bir stat ilə tutardılar, e, həbs eləyərdilər. Və e, elə bizim dövlət məmurlarının uşaqları 2, 5 adam birdən azir o stasyonoğuna qoymırlar. Cəmi 1 il yarım 1 il yatır, e, çıxır. E, bütün bizim məmurlarımızın uşaqları e, hansı birini deyib e, Elmir axumda var oğlunu, Hüseyn bala Meraləmovun nəvəsi, ondan sonra keçmiş qazğın kommun sədri Əli Həsənovun nəvəsi, nail Allah verdiyi. Heç adam öldürənlərə bu qədər stadya bu ağrıta stadyanı qoymalla, getirdim telefonla əlaqə yaratdım. Funan dedi ayata mənə. Ə, zor tətbiq etdirlər. Mən məcbur oldum. Onlar mənə vərəq verdilər. Həmin o narkotik dəqoydlar stolun üstündə biz nə desək, sən onu da yazmalısan, boynunu da almalısan, təsdiq eləmərsən. Mənim oğlumu belə şərpböyükdən yolu ilə həbs eləyiblər. Mənim adiata qurumlarımla tələbim odur ki, və prezident seçiləndə də əlini quran kərmə basıb söz verib ki, mən Azərbaycan Respublikasının hər bir vətəndaşının yanında olacağam. İndi cənab prezident, xahiş eləyirəm bu işi öz öcəklərinizə götürün, öz səlahiyyətinizə götürün, araşdırırsınız. Görək Pünhan Kərimli kimdən alıb o narkotikəni, kimə satıb. Əgər bu telefondan əlaqə saxlayıbsa, demək onun səs yazıları olmalıdır. Bu qeyrimümkin. Əgər Pünan nə Əgər narkotik satmağa getmişsə, Mərmanova niyə vergilər departamentinə girirdi? Niyə vergilər departamentindən çıxanda həbsləyilə? Onlardır ki, onu elə alqı-satqı yerində sübutla, dəlillə həbs elədilər. Və həbsolundan gündə məni də çağırdılar, məhkəmə quruluşu idi. Bu dövlət tərəfindən verilən ə e, vəçlindən də yanında olacağam. Görüdüm hansı əsasla və nə nəcür mənim oğlumu müdafiə eləyir. Ə Elnur Məmmədov özü şəxsən, özü o maddəni ona yazıp e, cənab e, e, Daxili İşlər Nazirliyi Nazirliyimiz Vilayət Heyvazov bütün Azərbaycan Respublikasında başda polis başındarlar, riya e, şöbələrin hansına axda özü qanunu şəkildə yoxlatdırsa narkotika onlardadır. Onlar insanları Azərbaycan Respublikasının gənclərini istədikləri vaxt farijlə narkotik maddəsilə həbs eləyirlər. Çox xəş eləyirəm. Vilayət Eyvazovdan Eyvaz da Fuad Ələsgərovdan da əgər dövlət e, Respublikamızın gənclərinin qayğısına qalırlarsa Bu işini hamısını öz əhdəliklərnə götürsünlər və doğrudan da subut eləsinlər ki, PUNA narkodikal versiyası olub. Məsələnə bağlı mövqe almaq üçün Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Haciyevlə əlaqə saxladıq. Videolar əsaslıdır, həqiqəti əks etdirmir. Polis, ümumiyyətlə Azərbaycanın hüquq mühafizə orqanı heç bir halda bir qəzib əməl törətməyən gazi demenlere meyilli olmayan şahsın saklanılmasında, tutulmasında onun hapsolunmasında maraklı bir gözlemlendi, anlaşlandı, ailə üzerinden hansısa formada iddialar etmesi. Ancak bu iddiaların hiçbirinin hüquqi ve həqiqi əsası yok.